Azərbaycanın həyata keçirdiyi Cənub Qaz dəhlizi layihəsi Avropada enerji mənbələrinin şaxhləndirilməsi baxımından böyük əhəmiyyət daşıyır. Avropanın enerji təhlükəsizliyi isə Amerika Birləşmiş Ştatlarının da marağındadır. Bunu Sibecin Vaşinqton bürosuna müsahibəsində Atlantik şurasının Avropa enerji təhlükəsizliyi məsələləri üzrə direktor müavini Olga Xaqova deyib, bildirib ki, enerji təhlükəsizliyi Amerika-Avropa birlik əməkdaşlığının ən vacib məsələsi hesab edilir. Cənub qaz dəhlizi Avropada qaz bazarının daha da şaxələndirilməsi və Cənub-Şərqi Avropa regionu boyunca qazın alternativ ötürülməsində boşluğu doldurmaq üçün strateji əhəmiyyət daşıyır. Enerji təchizatı üçün alternativ variantlar enerji təhlükəsizliyini təmin edir və enerji təchizatı risklərini şaxələndirir. Xüsusilə də 95% tamamlanan Türk axını layihəsinin Rusiyanın bölgədəki enerji üstünlüklərini genişləndirdiyi bir zamanda bu layihə çox aktualdır. Strateji dünyə infrastrukturunu dəstəkləmək üçün Amerika Birləşmiş Ştatları, Avropa Birliyi əməkdaşlığı çox vacibdir. Çünki tədarük təhlükəsizliyini təmin edən, bununla yanaşı iqtisadi cəhətdən rentabelli olmaq üçün bir neçə il lazım gələn layihələr üçün belə dəstək vacibdir. Olga Hakov hesab edir ki, bundan sonra da təchizatının cümlədən təmiz enerjinin şaxələndirilməsi Avropada enerji təhlükəsizliyinin təmin edilməsində əsas prioritet olacaq. Rəsmi Vaşinqtonun bu istiqamətdə dəstəyini davam etdirəcəyini vurğulayan ekspert bildirir ki, bu mənada bölgədəki münaqişələrin həlli Amerikanın marağındadır. Mürəkkəb geosiyasi münaqişələr enerji qaynaqlarının inkişafına, enerji bazarının qarşılıqlı əlaqəsi və funksionallığına mane olur və özəl sektorda investisiya imkanlarını məhdudlaşdırır. Amerika Birləşmiş Ştatları siyasi maneələri aradan qaldırmaq üçün müttəfiqləri və tərəfdarları, məsələn, Azərbaycanla əlaqəli şəkildə fəaliyyətini davam etdirəcək. Xatırladaq ki, Xəzərin Azərbaycan sektorunda şahdlarınız 2 yatağından hasil olunan qazı Avropaya nəql edəcək Cənub Qaz dəhlizinin açılışı ötən il may 29-da Bakıda olub. İyində isə dəhlizin tərkib hissəsi olan Tanab kəməri istismara verilib. 2020-ci ildə Cənub Qaz dəhlizinin Avropa hissəsi olan Tap kəmərinin istifadəyə verilməsi və Azərbaycan qazının ilk dəfə olaraq birbaşa Avropa bazarlarına çatdırılması nəzərdə tutulur. Dəfa Şəhliyyə Rafiq Qurbanzadə, Aytəm Məmmədli, CBS-nin Vaşinqton bürosu.